iyun ayının sonunda biz Ermənistan tərəfinə artıq sülh müqaviləsinin 10-cu redaksiyasını qarşı tərəfə göndərdik. Mən onu qeyd edə bilərəm ki, sülh müqaviləsinə gəldikdə, sülh müqaviləsinin mətninə gəldikdə, orada həqiqətən də açıq sualların sayı xeyli məhdudlaşıb. Bir o qədər çox deyil. Ancaq biz eyni zamanda bilirik ki, bu mətn və sülh müqaviləsi qeyd olunan məqamlardan əlavə Ermənistan əsas qanununda, Ermənistan konstitusiyasında əfsuslar olsun ki, hələ də qonşu dövlətlərə, o cümlədən Azərbaycana qarşı ərazi iddiaları qalmaqdadır. Bu nəinki Ermənistan konstitusiyasında, bir sıra digər normativ hüquqi aktlarda da öz əksini tapıb Ermənistanda. Ancaq təbii ki, bunun əsası ən böyük problema səbəb məhz Ermənistan konstitusiyasıdır və biz qarşı tərəfdən bu istiqamətdə əməlli addımlar təbii ki, gözləyirik.